Pajarnı idarəsinin rəisi olan Karo Belənçinə balaca boy da deyildi, hündür də deyildi, belə bığlı kişi idi. Bir gün bu məni götürdü, mənə dedi ki, dur, gəl. Mən ayağa duranda dubinka ilə vurdu ayağıma ki, iməklə. Təmiz də Azərbaycanca danışırdı. Deməli, zirzəmidir. Zirzəmidən bayıra çıxmaq üçün yuxarı pləkənlər vardı. Onu qalxasan ki, küçəyə çıxasan. Küçədə qar, buz. Mən 2.50 belə dayanmışam, o mənim maşına da, UAZ maşınlar var idi. O UAZ maşına da 2.50 dedi, otur, mən apardı Xankəndinə. Xankəndinə getdik, deməli, bilinirdi ki, bura yataxana kimi yeri idi, enli koridoru vardı, ayrı-ayrı otaqlar vardı, cərgə ilə otaqlar, yataxanı yoxşayırdı. Bu mənə deyir ki, qabaqda gedir, arxada da mənə deyir ki, gəl, mən necə İməkli, uşaq iməkliyər, elə iməkliyirəm, onun arxasınca gedirəm. O koridorda isə erməni qadınlar oturur. Erməni qadınlarla sırf Azərbaycanca deyir ki, toxunmayın buna. Bu elə belə vəziyyətdə yaxşıdır, toxunmayın. Məni bir qapını açdı, özü açarla açdı. Bu girdi içəri, mən də bunun arxasınca. Mənə dedi ki, gödəkçəni çıxar. Mən gödəkçəni çıxartdım, paltarla oturdu. Mənim gəldi, ayaqlarımı da bağladı. Əllərimi də belə verdi stolun arxasına, əllərimi də bağladı. Sonra cibimdən onun həmişə bir zənciri olurdu. Görün, nə qədər görmüşəm ki, o zəncir heç vaxt yadımdan çıxmaz. Varmaq yolunluğunda bir zəncir, başladı zəncirlə mənə verməyə. Hamama çağırdı, mən gördüm ki, hamam vannasını buz kimi suyla, bilmədim buz kimi sudur. Su gördüm. Amma mənə dedi ki, gəl, gir bu suyun içinə. Siz inanın, qışkın günü buz kimi suyu doldurub vanlıya mənə dedi ki, gir onun içinə. Siz inanın, mən onun içinə girəndə sanki elə bir ki, nə bilim, bütün bədənim keyləşdi orada, heç nə hiss eləmədim də. Elə bir ki, nə bilim, bir ölü kimi idim orada, bir, necə deyim, bir donmuş deyim, özümü tamam başqa bir əhvalda hiss elədim, tamam başqa əhvalda hiss elədim. Mən o orada... Mən indi saat deyə bilmirəm də, orada mənim bir dəqiqəm də bir saat kimi gəlirdi mənə. Bəlkə də o vanla da 2 saat qaldım, ya 3 saat qaldım, bilmirəm, amma çox qaldım, çox qaldım. Sonra o mənim paltarımı saldı suya, o sulu-sulu paltarı giyindirdi mənə. O vaxtları, yəni, qız qadınlarımız çox əsir götürüldü. Bu yanacaq benzin hesabına bir gecədə bir 70-80 qadının dəyişməsi məcburiyyət qarşısında dəyişdilər. Ancaq onların o vaxt ona ehtiyac olmasaydı, bir dənə qadın salamat buraxmazdılar, verməzdilər. Necə ki, indiyə nə qədər orada qalan qızlarımız, gəlinlərimiz var. Bir gün məni 4-5 nəfər gördüm ətrafımda, o yanımda qaldı. 4-5 nəfər. Və bunlar məni döydülər, nə bilim, başımdan vurdular. Və s. və ilaxır və mən huşumu itirmişəm. Bir yaşlı erməni gəldi, çıxdı və pis təhdirli sözlərlə mənə dedi, sən ayıldın. Ax, ciddi, mən sən, biz bura səni götürüb atanda sənin ürəyin dayanmışdı, sən ölmüşdü. Ayağımda yara var idi. Mənim bədənim biri deyildi, ya mənim cırmaq çox pis haldan bədənim gəldi. Deməli, ölüm lütbədənə gətirib bu kişi saçımdan tutub dartırdı. Allah saçım pissin. O qədər bədənim donmuş vəziyyətdə idi ki, o boyda uzun hörüyüm var idi. Və o hörüydən tutub çəkir, mən o hörüyü başının ağrısını hiss eləmirəm. Deməli, mən 8-9 saat bayırda zibilliklər yığıblar, taxta qırıqları, şişə qırıqları və topalıblar həyətdə. Deməli, küçədən düşürsən kepizə, ya başqa koridorun başından çıxırsan həyətə. Deməli, bu həyətdə mən 8-9 saat ölü qalmışam. Və mən nəhayət qırışıma, özümə gələndən sonra mən çıxırım. Mən o kameraya gətirəndəki mən nə qədər. Mən dedim ki, paltarımı verin. O, hansı ki, mən gətirən erməni
qırmızı donun bax indisi dediyim kimi yaxasında çıxmışdı. Gətirdi onu atdı sumusun üstümə. Mən onu bəkədim. Neçə sahada, neçə vaxtda mən paldarı gittim. O keyif edənə, o keyif edənə, o sulu paltarı, sulu da deyildi. Artıq şaxta vurub o taxta kimi dolmuşdu. Altı yaşında uşağını apardılar, gözümün qabağını başını kəsdi. Siz inanın. Bax, bugün onun anası hər dəfə məndən soruşur ki, mən bilirəm ki, sən görmüsən. Deyirlər ki, axırıncı dəfə mənim oğlum sənin yanına gedib, onu yapardılar başını. Bir el məni gətirdi ki, oğluma qıraq düşüb, harada söyləyib. Apardı onun qəbrin üstə onun başını kəsdi. Biz o... Təbii ki, 92-ci ildə təzə-təzə idi belə. Onlar getdikcə quduzlaşırdılar, getdikcə vəhşiləşirdilər.